Ukrayna-Rusiya müharibəsində gərginlik davam edir. Belə ki, Ukrayna ordusu düşmənin Azovstala hücumunu dəf edə bilib. Bu barədə Ukrayna Prezident Ofis rəhbərinin müşaviri Aleksey Arestoviç məlumat verib. Dünən Rus qoşunları Azovstalın ərazisinə girdilər, amma döyüşçülərimiz onları vurub çıxardı. Hazırda zavodun ərazisində döyüşlər gedir. Hərbçilərimiz düşmənin üstün qüvvələrinin qarşısını almaqda davam edir, deyə Arestoviç vurğulayıb.